professional ish yurituvchi yigitlardan tashkil topgan jamoa. Unutilmas daqiqalar. Nuri Studio bilan. Assalomu alaykum Nuri Studio bo'lmasa, bugun tabrik loyihasi bo'lamiz. Tabrik loyihamiz Linizm tarafida bo'ladi. Pardagul onamizni tabriklaymiz. 100 ga kirsin, sog' bo'lsin. Farzandlari nomida xudo qilsa chiroyli tabriklab boramiz. Xudo qilsa chiroyli qilib uylanib boramiz. Kuzlasha davom eting. Nuri Studio bilan birga bo'ling. Pastda nomerni qoldirib o'tamiz. Bemalol telefon qilib bog'lanib, sizlar ham ota-onangizni tabriklash. Hammaga katta rahmat. Opa, sizni tug'ilgan kuningiz bilan tabriklayman. Xudomiz ashqa chiqaysiz. Balansın baxtına, bizim baxtımızda savama yurğaysınız. Sizi səfərdə yurğam, balansın ham atından təbrikliyim mən. Abun Tuğan kürsünün təbrikliyim mən, işə baxtımızda yurğum. Açıqlansın, qoylanı qoru nəsib etsin. Ərcimə soğanızdı, qabul etdiyiz, 100 yaşlara qırmızı. Baxtımızda əkəmlə baxtına, əmə soğuk. Abun Tuğan kürsünün təbrikliyim, 100 yaşım. Yaxşını görəmən Sizin üçün tükənməsələ Barıqınız buz ölkəndə Ayağınız asıdə cənnət Sizin üçün yaxşını görəmən Anam, anam, anam mənə Bir dana, yeganım mənə Bu dünyada bağı yolum anam Anam benim, yeganım, yeganım benim Bu dünyada bağırıyorum anam Şirin kuş boyu reytanım siz Bu dünyada tenkayım siz Beyvefade evetlayım siz Siz necide yaşı kuramadım Tezlerim geldi evladım anam Siz varsınız, görmedim anam Hem hor giden bir... Siz bulut varı, gözümün yarı anamdır Suyan gönlümde kumarım Gözümün yarı anamdır Benim aziz bulut varı, gözümün yarı anamdır Suyan gönlümde kumarım Thank you.
I'm sorry.
Yaxşı günlərini görüb oturmaqlar, Xudayım şunday doğan günlərdən köplərini görüb bilməklər nəsib etgəy. Xudayım şunun ballarının, aqtıqlarının doğan günlərini, həmməsinin yaxşı günlərini görüb oturmaqlar nəsib etib. Xudayım yaxşı günlərini görüb oturqayımız Xudayım. Təbrikləyimiz yenə bir mərtə doğan günləriniz bilən. Bul. Ben hor ginem, mikri ben ginem Siz necidem, siz necidem Yaşı körümen, siz necidem Yaşı körümen Dertlerim gel, dermanım ona Siz varsana, körmedim anam Ben hor ginem, mikri ben ginem Siz necidem, yaşı körümen Bu halde siz bir için dayım Şirin sözüm emri gibayım Bu riskilen yüzler ayım Siz reciden yaşın köremem Siz benim için tükenmeseler Bari gengiz huzur kendine Hayal gengiz hasedeceğim ben Siz necidem, yaşı körümen Anam, anam, anam benim Pırdanım, yeganım benim Bu dünyada var yolum anam Anam, anam, anam benim Pırdanım, yeganım benim Bu dünyada var yolum anam Şirin kuş boy reklanımsız Bu dünyada
تنهايمسز دينا فادينا يمسز سيزني جدا ياشيك ومن تجرم يا دربانم سيز برسنا كرمدن ألم هم هور جنان بكرمان جن سيزني جدا ياشيك ومن آنم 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 منم بردانم یگانم منم بود نیاده باریوم آنم